Baxın, Tövratı İncilə nə deyirlər? Əhd-i qədim, əhd-i cədid. Əhd-i qədim, əhd-i cədid. Niyə? Əhd-i qədim, köhnə əhd, əhd-i cədid, yeni əhd deməkdir. Yeni əhd, təzə əhd. Ona görə əhd-i cədid, əhd-i qədim deyirlər. Yəni, Allah bizə köhnə bir əhd bağlayıb, o əhd-i unudub, yeni bir əhd bağlayıb. Bunu da ortaya atan cin. Xristianlığı yaradan mənim qəhrəmanım, mənim əsas qəhrəmanım Pavlusdur. Deməli, Pavlus İbranilərə məktub yazır, İbranilərə məktub. O məktubun, deməli, 8-ci fəsilin 13-cü cümləsində deyir ki, Allah yeni əhd, yəni əhd-i cədid, yeni əhd deməklə birincisinin köhnə olduğunu göstərir. Diqqət edin, birincisinin köhnə olduğunu göstərir. Köhnələn və yaşa dolan çox keçmədən yox olur. Deməli, Pavlus İbranilərə məktub 8-ci fəsil 13-cü cümləsində deyir ki, Allah yeni əhd demək köhnəni artıq hökmdən salır. Və yaxud, yəni İbranilərə məktubun 8-ci, 10-cu fəsil 9-cu cümləsində deyir ki, sonra dedi, budur gəlmişəm, yəni Pavlusdur ki, ya İsa deyib, budur gəlmişəm, sənin iradəni yerinə yetirim. Yəni, Məsih ikinci əhdi qüvvəyə mindirmək üçün birincisini ləğv edir. Yəni, Pavlus deyir ki, Allah köhnə əhdi hökmdən salmaq üçün İsanı göndərib. Amma, diqqət edin, İncilin özündə belə İsa Peyğəmbər deyir ki, mən birincisini hökmdən salmağa gəlməmişəm. Əksinə, mən neynəməyə gəlmişəm, onları tətbiq etməyə və təsdiq etməyə gəlmişəm. Quranın dəfələrində ki, dəfələrində, məsələn, təsdiq, məsələn, Mattanın 5-ci fəslində deyir ki, 17-ci cümlədə 20-ci cümləyə kimi oxun, İsa Peyğəmbərin sözlərini deyir o da. Deyir, sanmayın ki, mən qanunla Peyğəmbərlərin sözünü ləğv etmək üçün gəldim. Mən onları ləğv etmək üçün yox, yerinə yetirmək üçün gəldim. Sizə doğrusunu deyirəm, göy və yeri keçmədən, hər şey icra olmadan, qanundan ən kiçik bir hərf və bir nöqtə belə yox olmayacaq. Beləliklə, bu əmrlərin ən kiçiyindən birini kim pozarsa və ya başqalarına da bu cür öyrədərsə, samavi padşahlığa ən kiçik sayılacaq. Amma bu kim bu əmrlər yerinə yetirə və başqalarına da öyrədərsə, samavi padşahlığa böyük olacaq. Sizə bunu deyirəm, əgər sizin salihiniz ilahçılara, farisilərin salihlərinə artıq olarsa, samavi padşahlığa əsla girə bilməzsiniz. Görürsünüz, İsa Peyğəmbər nə deyir? Deyir, mən ki, o qanunları, Peyğəmbərlərin qanunları yox etmək üçün gəlməmişəm. Əksinə, onları mən yerinə yetirmək üçün gəlmişəm. Ancaq Quran dəfələrində deyir, bu sizin əllərinizdə arasında olan təsdiq edəndir. Təsdiq edəndir. Peyğəmbər üçün Quran dəfələrində təsdiq edəndir. O ayələr demir, o sözünüz bilirsiniz. Baxın, Tövratda da belə deyir. Deməli, Tövratda Saylar kitabının 23-cü fəslinin 19-cu ayəsində deyir ki, Allah insan deyil ki, yalan söyləsin. Bəşər oğlu deyil ki, fikrini dəyişdirsin. Dediyini həyata keçirməzmi? Verdiyi sözü yerinə yetirməzmi? Baxın, Allah insan deyil ki, yalan söyləsin və yaxud deyil fikrini dəyişdirsin. Saylar kitabında orada baxa bilərsiniz. Deməli, 23-cü fəsil 19-cu ayəsində. Amma gözün Pafos neyilir? Yeni əhd, köhnə əhd. Allah yeni əhd bağlamaqla biz nə əhd-i cədid, əhd-i qədim, köhnə əhd-i hökmdən salmağa gəlmişdir. Bizim də sağ olsun Pavluslar, bizim Pavluslar bitmir ki, Fironlar bitmir, Pavluslar bitmir, Hamanlar bitmir, Qarunlar bitmir. Bizim Pavluslar sağ olsunlar, bu Xristianlığı yaradan qəhrəman, mənim qəhrəmanım Pavlusu örnək götürərək, onlar deyilər ki, Allah fikrini dəyişdirə bilir.